Mənə nə sən? Ala Harris kim ağzıdır? Ola, mənə dedin son sözü? Ala Harris! Ola, sən ağzı üstün, qəhbəmi, qəhbə, kinli bu, oyun, oyun, bura, sarp atım sənin bilən, qəhbə, oyun, sən ağzı gördün, sarp onu, qəhbəmi, bir qəhbə, bilən, gözləm, bilən, nəfəs alım, deyən. Onu kim atdı, ona atan bari, yaxın, sikim, qəsum var, bırax da, bırax ki, çeyir ağa da, bırax da, qəhbə. Oğlum ben onu çırmak sözüdür. Oğlum sen bilsen neyim sındıram sen ve zırağısın. Cındır bilir. Qəhbə paskudur. Bak lan qəhbə uğraş cındır. Sikim sen var yox onun ağzını qəhbə uğraş.